İmtahanda yaxşı nəticə əldə etməyən gənc canına qəsd edib. Biqaz Milli Azad istinadla xəbər verir ki, dəhşətli olay Türkiyənin Mardin vilayətinin Artuklu qəsəbəsində yaşanıb. Sözügedən qəsəbədə yaşayan 18 yaşlı Berfin YKS imtahanında az bal yığdığına görə depressiyaya düşüb və özünü öldürüb. O, atasının silahı ilə özünü güllələyib. Qız xəstəxanaya çatdırılsa da həyatını xilas etmək mümkün olmayıb. Allah rəhmət eləsin.